Salam, mən Həsənova Əfsanə, Ucar rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Müsüslü Qəsəbə Kitabxanasının filial müdürü. Bugün mən sizlərə 26 oktyabr doğum günü olan vətən müharibəsi şəhidlərimiz haqqında qısaca məlumat vermək istərdim. Babayev Elməddin Cəfərquloğlu 26 oktyabr 1981-ci ildə Biləsuvar rayonunun Çaylı kəndində anadan olub. Babayev Elməddin 2020-ci il 29 sentyabr tarixində Tərtərin Suqovşan kəndi istiqamətində gedən döyüş əməliyyatları zamanı düşmən hücumunun qarşısını alarkən şəhid olub. Babayev Elməddinin ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Suqovşanın azad olunmasına görə medalları ilə təltif edilib. Həssan Xalid Məhəmmədoğlu 1995-ci il oktyabrın 26-sında Sumqayıt şəhərində anadan olub. Həssan Xalid 2020-ci il noyabrın 4-də Kəlbəcər-Şuşa yolunda Ağdərə sahəsində şəhid olub. Həssan Xalid ölümündən sonra vətən uğrunda və Suqovşanın azad olunmasına görə medali ilə təltif edilib. İsayev Ceyhun Rüstəmoğlu 26 oktyabr 2001-ci ildə Quba rayonunun Gültəpə kəndində doğulub. İsayev Ceyhun elə 19 yaşını tamam elədiyi gün, yəni 26 oktyabr 2020-ci ildə Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. İsayev Ceyhun ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Şuşanın azad olunmasına görə və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. İsmailov Fuad Muradoğlu 26 oktyabr 1986-cı ildə Şərur rayon Qıyraq kəndində anadan olub. İsmailov Fuad 2020-ci il 4 oktyabr Tərtər istiqamətində gedən döyüşlərdə şəhid olub. Mayor İsmailov Fuad ölümündən sonra vətən uğrunda və igidliyinə görə medalları ilə təltif edilib. Qasımov Oruc Afiqoğlu 1996-cı il oktyabrın 26-sında Qazax rayonunun Aşağı Əskipara kəndində anadan olub. Qasımov Oruc 2020-ci il oktyabrın 13-də Füzuli döyüşləri zamanı şəhidlik zirvəsinə ucalıb. Qasımov Oruc ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Xüsusi təyinatlı snayperçi, kəşfiyyatçı, bölük komandiri şəhid Azər Süleymanov Haqverdioğlu. 1982-ci il oktyabrın 26-sında Xəzər rayonunun Şivalan qəsəbəsində anadan olub. Süleymanov Azər 2020-ci il oktyabrın 10-da Talış kəndində Suqovuşan yaşayış məntəqəsinin azad olunması uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Süleymanov Azər ölümündən sonra igidliyə görə Laçının azad olunmasına görə medalı, Suqovuşanın azad olunmasına görə və vətən uğrunda medalı ilə təltif edilib. Süleymanov İlkin Mahiroğlu 1983-cü ilin oktyabrın 26-sında Bərdə rayonunun Kələntərli kəndində anadan olub. Süleymanov İlkin 2020-ci ilin oktyabrın 9-unda Suqovuşan döyüşləri zamanı şəhid olub. Süleymanov İlkin ölümündən sonra vətən uğrunda və hərbi xidmətlərə görə və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Təhməzov Elzamin Kamaloğlu 1979-cu il oktyabrın 26-sında Bərdə rayonunun Şirvanlı kəndində anadan olub. Təhməzov Elzamin 2020-ci il sentyabrın 29-unda düşmən tərəfindən atılan minamyot mərmisinin yaxınlığına düşməsi nəticəsində şəhid olub. Təhməzov Elzamin ölümündən sonra 3-cü dərəcəli Rəşadət Ordeni vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizin ruhlarını şad etsin.